Hər vaxtınız xeyir dəyərli kanal izləyiciləri. Misal hazıda biz Binəqədi qəsəbəsində. Binəqədi qəsəbəsində 133 nömrəli marşrutun yoluna yaxın yerdə, mərkəzdə 182 nömrəli məktəbə yaxın bir yerdə belə bir üç otaqlı həyət evi təqdim edirəm. Həyət evimiz tam zift daşla, qoşa daşla inşa olunub, qaz, su, işıq var, kanalizasiya var, mərkəzidir. Qiymət də ki, video görüntünün məlumat yerində var. Nəzər salıb baxa bilərsiniz. Hal-hazırda evin üz görünüşünü görürsüz. Ev yerdən ümumi hesablan 1.20 metr hündürdür. Həyətinə maşın rahat şəkildə keçə biləcək. Həyətin döşəməsi ağlay daşlarla üzlənlib. Maşın üçün giriş hissəsidir. Burada kombi üçün giriş hissəsi qoyulub, qaz xətti çəkilib, zərlərin xətti qoyulub. Qeydiyyat yolu iləmdə sənədləri, bələdiyyə sənədidir. Burada da zirzəməsi var. Sizizə tam quru gördüyünüz kimi və kürsüdən qalxın yuxarı. Ürənimə bir daha buradan mənzərəsini göstərim. Maşın keçəcək, rahat şəkildə hərəkət edir və yerdə qalır. Yeri hündürdür, gözünüzü belə boş ətraf tam yaşayışlı. Bir dəfə sizə bu hissədən göstərdim. Və evin sinini təqdim edirəm. Dəhlizdə gördüyünüz kimi otaq qapıları dəhliz açılır. Biz də sol tərəfdə birinci istirə mətbəxi göstərəm. İnəkə e də çox gözəl bir yerdə yerləşir, rahat bir yerdədir. Küçəsi təmiz səliqəli, marshrutaya yaxın. Qamud 3 otaqlı, cüt döşən tikilmiş bir həyət evidir. Real alacağı yerində endirim olacaq, nağd satılır. Evin döşəməxatda poldur, stolaklanıb. Kombi xətləri çəkilib. Bu birinci yataq otağıdır. Bundan əvvəl mətbəxinə baxdıq. İstədiyiniz qonaq otağı göstərim, böyük qonaq otağımız var cüt pəncərəli ndir. Tam geniş qonaq otağıdır. Qiymət də bazara uyğun qiymətdədir. Burada xətt də burda da çəkilib, tam hazırdır. Və istərdim hamam otağını tam şəkildə göstərəm. Bir də təşəkkür edim ki, bu binə qədi qəsəbəsində yerləşir. 133 nömrə marshrut dayanacağının yanındadır. Aşağıda göstərilən nömrələrlə əlaqə saxlayıb gəlib baxa bilərsiniz və bu evə də edə bilərsiniz. Sayları məhduddur. YouTube və Instagram kanalımıza da abunə olmağı unutmayın. Səbinnəgər digərsəvəsində 3 otaqlı həyət təklif edədir. Sonuncu də üçün təşəkkür edirəm.